Salam axşamınız xeyir, efirdə ITV Xəbər 18 studiyada rayonumuz İdris Oğlu'da əvvəlcə anonslarımız. Ermənistan Silahlı Qüvvələrinin bölmələri tərəfindən Xocavənd rayonunun Tağavert kəndi istiqamətində mövqeylərimiz atıcı silahlardan atəşə tutuldu. Ağdamda və Ağcabədidə yaşayacaq əhalinin məskunlaşması və məşğulluğunun təmin olunması üçün görülən işlər nə yerdədir? Ukraynada vəziyyət gərginləşir. ATƏT Ukraynanın şərqində vəziyyətin əhəmiyyətli dərəcədə pisləşdiyini elan etdi və gərginliyi azaltmağa çağırdı. Azərbaycan Milli Elmlər Akademiyasının prezidentinin səlahiyyətləri Arif Həşimova həvalə olundu. İndi isə təfərrüatı ilə Azərbaycan ordusunun Xocavənd rayonunun Dağavert kəndi istiqamətində yerləşən mövqeyləri fevralın 19-u saat 15:40-dan etibarən Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstəsinin üzvləri tərəfindən heç bir səbəb olmadan fasilələrlə atıcı silahlardan atəşə tutulub. Azərbaycan ordusunun bölmələri tərəfindən görülən cavab tədbirləri ilə qarşı tərəf susdurulub. İşğaldan azad olunan ərazilərə həyatı qaytarmaq üçün infrastruktur qurulur, tikinti işlər aparılır. Ağdamda yaşayacaq əhalinin məskunlaşması və məşğulluğunun təmin olunması üçün yaşayış binalarının tikintisi ilə bərabər sənaye parkında da işlər görülür. Bir neçə gün öncə ölkə başçısı Ağdama səfəri zamanı Ağdam sənaye parkında fəaliyyət göstərəcək alternativ və bərpa olunan enerji mənbələri ilə qidalanan işıq dirəkləri, digər qurğular və xalça istehsalı müəssisələrinin təməlini qoyub. Əməkdaşlarımız bölgələrin iqtisadi inkişafı üçün görülən işlərlə tanış olmaq üçün Ağdam Sənaye Parkı və Ağcabədi Taxıl Agroparkında olublar. Ətraflı növbəti materialda. Bura Ağdam Sənaye Parkının ərazisidir. Hazırda ərazidə mərhələli şəkildə quruculuq işləri həyata keçirilir. Ağdam Sənaye Parkının ərazisi 190 hektarı əhatə edir və onun 74 hektarı partlamamış sursat və minalardan təmizlənmişdir. Onu da qeyd edək ki, Ağdam işğaldan azad olunandan sonra ilk elektrik enerjisi və su təchizatı qurğuları məhz Ağdam Sənaye Parkında quraşdırılmışdır. Bundan əlavə ərazidə alternativ və bərpa olunan enerji mənbələri ilə qidalanan işıq dirəkləri və dirək qurğuları da görmək mümkündür. Həmçinin burada xalça istehsalı müəssisələrinin də təməli qoyulub. Rezidentlər fəaliyyətə başlayana dək hələlik sənaye parkında mobil tipli şəhərcik salınıb. Konteyner tipli ofis, yataqxana, tibb məntəqəsi, mağaza, aptek və yeməkxana yaradılıb. Əraziyə asfalt yol çəkilib. Ağdam sənaye parkının fəaliyyət profilinə gəlincə, bura tikinti materiallarının istehsalı, kənd təsərrüfatı məhsullarının qablaşdırılması, meyvə və tərəvəzlərin konservləşməsi, ət və süd məhsulları, yem və gübrələrin istehsalı və emalı, o cümlədən xidmət sahələri daxil olacaq. Qeyd edək ki, sahibkarların burada fəaliyyət göstərməsinə bugün maraq böyükdür və 5 sahibkarlıq subyekti rezident olaraq qeydiyyatdan keçmişdir. Həmin subyektlər müasir standartlara cavab verən infrastrukturla təmin olunacaq. Ən əsası isə rezidentlər torpaq, əmlak və mənfəət vergisindən azad ediləcəklər. Hər 3 vergidən rezidentlər qeydiyyat alındıqları müddətdən 10 il müddətinə azad olunurlar. Eyni zamanda istehsal fəaliyyəti üçün gətirəcəkləri, idxal edəcəkləri qurğular, texnikalar və avadanlıqlar gömrük rüsumundan və ƏDV-dən də azad olunurlar. Hazırda isə İqtisadi Zonaların İnkişafı Agentliyində sahibkarlar tərəfindən təqdim edilən daha ondan çox layihəyə baxılır. Ağcabədi Taxıl Agroparkının ümumi sahəsi 3000 hektardır. Faktiki əkin sahəsi 1368 hektar. Agroparkın ərazisində ümumi tutumu 26000 kubmetr olan taxıl anbarı, 12000 kubmetr həcmində isə selus anbarı da yaradılıb. Burada əsasən arpa, buğda, qarğıdalı, pambıq, günəbaxın və s. bitkilər becərilib. 2015-ci ildə yaradılan aqroparkda həmçinin 110 hektar sahədə intensiv badam bağı salınıb. Emal müəssisəsinin gündəlik gücü 150 ton olan yem zavodu və 100 ton olan yem paketləmə xəttindən ibarətdir. Aqroparkımızda əkilib becərilən məhsullardan demək olar ki, heç bir çöpdə olsun, biz çöpə atmırıq, belə deyək də. Bunun üçün də biz İsrail istehsalatı, İsrail texnologiyası olan yem, yəni toplanmış yemlərin qarşığı, yəni temar deyilir, yəni bunun istehsalı ilə məşğuluq. İqtisadi Zonaların İnkişafı Agentliyi tərəfindən 51 aqroparkın yaradılması istiqamətində işlər davam etdirilir. Hazırda 44 aqropark fəaliyyətə başlamışdır, 7-sində isə layihələndirmə və ya tikinti işlər aparılır.
Aqroparklar məşğulluq səviyyəsinin artırılmasında da mühüm rol oynayır. Hazırda aqroparklarda ümumilikdə 4100 nəfər daimi, 5000-dən çox isə mövsümü işlə təmin olunub. Gələcəkdə əlavə 5000-dən çox iş yerinin yaradılması nəzərdə tutulur. Aysən Ələkbərova, Tahirə Teymurqızı, Vüsal Quliyev, İTV Xəbər, Ağdam, Ağçabədi. 26 fevral Xocalı soyqırımının anım gününə sayılı günlər qalır. Artıq Xocalı abidəsinin yerləşdiyi parkda hazırlıq işləri davam edir. Sıradakı materialımız elə bu barədədir. Bu il Xocalı soyqırımının 30-cu il dönümüdür. Hər il olduğu kimi bu ildə ana fəryadı abidəsinin qarşısını ziyarət edəcək insanların sayı çox olacaq. Baxmayaraq ki, bir həftə qalıb artıq insanlar abidənin önünü ziyarət etməyə gəlirlər. Xüsusilə də şagirdlər müəllimləri ilə birlikdə əllərində qərənfillərlə faciə qurbanlarını anmaq üçün abidənin qarşısına gəlmişdilər. Müəllimlər öz şagirdlərinə 30 il bundan əvvəl baş verənlər haqqında məlumat verirdi. Məktəblilər də ehtiramla Xocalı şəhidlərini yad edirdi. Qocaya cavan baxmadılar, Allahdan da qorxmadılar. Neçə cana susadılar, qaldanlar yanarı. Can Xocalı, can Xocalı. Müəllimlər də hər il Xocalı faciəsi günü birinci dərsdə bu qətliam barədə şagirdlərə ətraflı məlumat verdiklərini deyir. Bununla yanaşı, onlar Xocalı şəhidlərini ziyarət etməyi də özlərinə borc bilirlər. Hər dərsdə, hər vaxt yaddaşlarını salırıq, heç vaxt onları unutdurmuruq, bunu da bilməzik. 1992-ci ildə bizim yaddaşımıza yazıldı bu faciə. Bu uşaqlarımız bilməlidir ki, necə olub bu Xocalı hadisəsidir, bu şəhidlərimizdir. Allah şəhidlərimizə rəhmət eləsin. Biz bu günü, bu anı heç vaxt unutmayacağıq, nəinki indi, gələcəkdə də. Artıq parkda abadlıq işlərinə də başlanılıb. Xocalı prospektində yerləşən ana fəryadı abidəsinin ətrafında və abidənin yerləşdiyi park xiyabanda işıq dirəkləri, məhəccərlər yenidən rənglənib. Hazırda mövsümü güllər, dekorativ kollar əkilir. Binaların fasadları, divarlara soyqırımla bağlı bannerlərin də vurulması nəzərdə tutulur. Hürü Əliyeva, İbrahim Yusifli, İTV Xəbər. Davam edirik. Ukraynada gərginlik pik həddə çatıb. Gecə boyu Donetsk və Luqanskda atəş səsləri eşidilib. Donbasdan əhalinin kütləvi təxliyəsi davam edib. Bu arada Ukrayna prezidenti Vladimir Zelenski Mariupoldan birbaşa Münxenə yollanıb. Gecə boyu Donetsk və Luqanskda atəş səsləri kəsilməyib. Donbasda vəziyyətin gərginləşməsi ilə əlaqədar sakinlər kütləvi şəkildə təxliyə edilib. 36 mindən çox insanın bölgədən çıxarıldığı bildirilir. Ukrayna baş nazirinin müavini Irina Vereşuk Donbas sakinlərinə müraciət edib. Bizim tərəfə gəlin. Nəzarət keçid məntəqəsini keçməyə yol tapıb, bizim tərəfə gəlin. Ukrayna sizi gözləyir. Siz tək deyilsiniz. Rusiya prezidenti Vladimir Putin yeni strateji hərbi təlimlərə start verib. Putin Belaruslu həmkarı Aleksandr Lukaşenko ilə birlikdə situasiya mərkəzindən ballistik raketlərin buraxılışını izləyib. Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Biden isə Vaşinqtonun Ukrayna ətrafında mövcud vəziyyətlə bağlı Moskva ilə diplomatik əlaqələri dayandırmayacağını bəyan edib. Ağ Ev rəhbərinin sözlərinə görə Rusiya qüvvələri indiyədək Ukraynanı Belarus tərəfdən və Cənubdan Qara dənizə qədər mühasirəyə alıb. Rusiya qüvvələrinin gələn həftə Ukraynaya hücum etməyə planlaşdırdığını düşünməyə əsasımız var. Biz düşünürük ki, onlar 2 milyon 800 min günahsız insanın yaşadığı Kiyevi hədəf alacaqlar. Rusiyanın Amerikaya cavabı da gecikməyib. Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova bildirib ki, Biden Donbasdakı mülki əhalinin əsas vəziyyəti barədə bir kəlmədə danışmayıb. Almaniyada keçirilən Münhen Təhlükəsizlik Konfransının 58-ci iclasının əsas gündəm məsələsi də Ukrayna-Rusiya gərginliyi olub. Konfransda çıxış edən Almaniya kansleri Olaf Scholz Ukrayna ətrafındakı vəziyyətlə bağlı danışıqlara hazır olduğunu bildirib. Ukraynaya qarşı istənilən hərbi təcavüz böyük bir səhv olacaq. Biz isə bunu istəmirik. Rusiya Amerika Birləşmiş Ştatlarının təkliflərinə cavab verib. Biz danışıqlara hazırıq. Ukrayna prezidenti Volodymyr Zelenski də Mariupoldan birbaşa Münhenə yollanıb. Zelenskinin Münhendə ilk görüşü isə Böyük Britaniyanın baş naziri Boris Johnsonla olub. Görüşdə Donetsk və Luqanskda baş verən toqquşmalar müzakirə edilib. Для того, щоб
Türkiyənin Konya şəhərində turistləri daşıyan avtobus aşıb, hadisə nəticəsində 5 nəfər ölüb, 26 nəfər yaralanıb. Qəza yerinə polis və təcili tibbi yardım əməkdaşları cəlb olunublar. Yaralılar xəstəxanaya yerləşdirilib. Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyevin istifa ərizəsi qəbul olunub. Bu barədə Azərbaycan Milli Elmlər Akademiyasının ümumi yığıncağında qərar qəbul edilib. Həmçinin Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti vəzifəsini icra edən müəyyənləşib. Qərara əsasən akademiyanın prezidenti vəzifəsinin icrası müvəqqəti olaraq akademiyanın birinci vitse prezidenti akademik Arif Həşimova həvalə olunub. Bildirilib ki, Azərbaycan Milli Elmlər Akademiyasının nizamnaməsinə əsasən ümumi yığıncaq bu il aprel ayının sonunda keçiriləcək. Xatırladaq ki, Ramiz Mehdiyev Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti vəzifəsindən azad olunması ilə bağlı fevralın 14-də ərizə yazıb. Bundan sonrakı fəaliyyətiniz? Mən bir dəqiqə Ramiz müəllim istifadə verir. O qədər. Verildi mi istifa? Bunu yığışdı. Çox sağ ol, verə bilərsən. Yavaş. Məlumatı veribdir. Ondan artıq məlumat mən gəlməyə ehtiyac gördüm. Qabaq qırdı. Sağ olun. Sağ olun, sağ olun, sağ olun. Ramiz Mehdiyev istər administrasiyada çalışdığı müddət ərzində, istər də akademiyada çalışdığı müddət ərzində, akademiya prezidenti kimi fəaliyyəti müddətində dövlət başçısı prezident İlham Əliyevin göstərdiyi yüksək etimada diqqətə və qayğıya görə dövlət başçısı prezident İlham Əliyevin təşəkkürünü çatdırdı və bundan sonraki fəaliyyəti dövründə də həyatını və elmi fəaliyyətini Azərbaycan Respublikasının möhkəmlənməsinə, güclənməsinə və elmi fəaliyyətə həsr edəcəyini bildirdi. Hər bir kəsin savadlı, elmli, kamil bir insana çevrilməsi üçün kitab oxuması çox vacibdir. Lakin müasir dövrdə qarşımızda qəribə suallar yaranır. Elektron kitab ya ənənəvi? Cavablar da fərqlidir. Kimsə elektron kitabı üstün tutursa, böyük bir hissədə ənənəvi kitabı əvəz edilməz sayır. Sıradakı sujetlə tanış olaq. Mən ənənəvi kitablara üstünlük verirəm, çünki mənim fikrimcə ənənəvi kitablara toxunmaq olur, onların səhifələrinə qoxusunu hiss eləmək olur və obrazlar onu oxuyarkən obrazlar bizim beynimizdə canlanır. Lamiyə Əliyeva COVID-19 virusu ilə bağlı qadağalar olan zaman elektron kitabxanalardan yararlanmalı olsa da, üstünlüyü ənənəvi kitabxanalara verməkdədir. Onun sözlərinə görə, elektron kitabları çox oxuyanda sağlamlığa zərərli olur. Amma tələbələrin heç də hamısı Lamiyə kimi düşünmür. Mənim fikrimcə, elektron kitabxana daha üstündür, nəinki ənənəvi kitabxanalara nisbətən. Elektron kitabxanada daha çox bol çeşid mövcuddur, hansı ki biz orada istədiyimiz məhsulu saniyələr içərisində tapa bilərik. Daha sonra elektron kitabları üstünlüyü verirəm. Birincisi, daşımaq daha rahatdır. İkincisi, ümumiyyətlə, yaşıl hərəkatın təmsilçisiyəm. Yəni, mən düşünürəm ki, biz öz insanlar şəxsi mənfəətimizə görə başqa canlıların həyatını son verməliyik, ağaçlar kəsilməməlidir. Fikirlər müxtəlif olsa da, ənənəvi üsullarla kitab oxumağa can atanlar az deyil. Bakı Dövlət Universitetinin bibliografı Şükufə Əliyeva da təsdiq edir. Deyir, pandemiya ilə əlaqədar oxucular elektron resurslardan da istifadə etmək istəyirlər. Bu baxımdan da kitabxanaya müraciət olunur. Sözsüz ki, pandemiya dövrü olsa da yenə də ənənəvi vəsaitlərdən, resurslardan tələbat daha çoxdur. Çünki bizə bildiyiniz kimi əsas oxucu kontingenti tələbələrdir, professor müəllim heyətidir. Hansı ki, onlar da daha çox ənənəvi resurslarla işləməyə öyrəşmiş, kitabdan sırf bilavası kitabla işləmək istəyən oxuculardır. Ray Bradbury-nin dediyi kimi, kitabları yandırmaqdan daha ağır cinayət onları oxumamaqdır. Tək ki, kitablar oxunsun, fərq etməz, elektron ya kağız. Rəhilə Rəfiq qızı, Anar Ağazadə, İlqar Abdullayev, İTV Xəbər. Davam edir. Yaşlı qızını ərə verən və oğluna xəsarət yetirən ata saxlanılıb hadisə Xəzər rayonu Binə qəsəbəsində qeyd alınıb. Əməkdaşlarımız hadisənin təfərrüatları ilə bağlı material hazırlayıblar, onu izləyək. Bakıda ata yetkinlik yaşına çatmayan qızını zorla ərə verib. Az yaşlı oğluna isə bədən xəsarəti yetirib. Hadisə Xəzər rayonu Binə qəsəbəsində qeydə alınıb. Elə biz də hadisənin təfərrüatlarını öyrənmək üçün yollandıq sözü gedən ünvana. Qapını döysək də açan olmadı. Qonşulardan aldığımız məlumata görə ailə hal-hazırda evdə yoxdur. Harada olduqları isə bəlli deyil. Pəncərədən müşahidə etdiyimiz mənzərə isə çox acınacaqlı idi. Kişi içəndi.
Qadın da xəstədir də, indi qıçı qolu problemi var. İndi uşaq üstə olub, nə üstə olub bilmirəm. Axır ki, bura gələndə heyliydi, kalyaskada gəlib, bura köçəndə, bura gələndə. Və atanın övladlarına olan münasibəti necə idi? Atanın övladlarına yaxşı idi. Çox zibilli idilər. Kişinin başı götürmürdü. Kişi dedi, bibi, Allaha and olsun, mən bu evə gəlmək istəmirəm. Zibil bala dizdən yaxşıdır, yaxşı günün görmüşsü, təmizləyiblər. Baş prokurorluqdan verilən məlumat əsasən faktla bağlı cinayət işi başlanıb. Az yaşlıya atası tərəfindən müxtəlif zorakılıq hərəkətləri tətbiq edilməklə əzaf verilmişdir. Dərhal hüquq-mühafizə orqanlarının əməkdaşları tərəfindən az yaşlı sosial xidmət müəssisəsinə yerləşdirilib. Bundan başqa rayon prokurorluğunda aparılmış araşdırmalar zamanı müəyyən olunub ki, az yaşlının yetkinlik yaşına çatmayan 16 yaşlı bacısı qanunsuz olaraq nikaha daxil olmuşdur. Eləcə də bu uşaqların valideyni 2021-ci ilin dekabr ayının sonlarında üzərinə ataları tərəfindən qaynar su tökülməklə az ağır dərəcəli bədən xəsarətləri almışdır. Toplanmış faktlarla bağlı Xəzər rayon prokurorluğunda cinayət məcəlləsinin bir neçə maddəsində cinayət işi başlanaraq istintaq aparılması üçün Xəzər rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Faktla bağlı araşdırmalar davam etdirilir. Nərmin Kəmbulova, Samir Musayev, İTV Xəbər. Və salam, mənim sizə bu saatı və bugünü çatdıracaqlarım bu qədər. Studiyada Ramiz İdrisoğlu. Yenidən görüşmə ümidi ilə digər buraxılışlarımızı da nəzərdən qaçırmayın. Sağ olun.